Bugün aparılan döyüşlərdə düşmənin hərbi texnikası böyük dərəcədə məhv edilmişdir və eyni zamanda hərbi qənimət götürülmüşdür. Bütövlükdə deyə bilərəm ki, sentyabrın 27-sindən bugünə qədər Ermənistan ordusuna çox böyük zərbə vuruldu. Mən sadəcə olaraq Azərbaycan ordusu tərəfindən məhv edilmiş və hərbi qənimət kimi götürülmüş Ermənistanın hərbi texnikasının siyahısını sizin diqqətinizə çatdırmaq istərdim. Ermənistanın itkiləri ilə əlaqədar məlumat verirəm. 16 komanda məntəqəsi məhv edildi. 196 tank məhv edildi. 38 BM-21, 1 Uraqan, 10 özü yeriyən artilleriya qurğusu, onlardan 8-i Akasiya, 2-si Gvazdika, 36 piyadaların döyüş maşını, 24 artilleriya batareyası, 2 REM və ya hava hücumuna qarşı müdafiə vasitəsi, 2 S-300 kompleksinin buraxıcı qurğusu, 25 ASA zenit raket kompleksi, 2 KUB zenit raket kompleksi, 4 repellent radiotexniki maniyyə vasitəsi, 136 top, 56 minatan, 1 TOS-1A sursatı, ot saçan sursatdır. 2 radiolokasiya stansiyası, 1 kalçuga anteni. Qənimət kimi götürülmüş hərbi texnika aşağıdakı kimidir. 18 tank, 4 top, 22 piyadaların döyüş maşını, 12 minatan, 4 UAZ maşını, 1 ekskavator, 27 İqla kompleksi, 1 ZİL maşını, 9 qaz maşını.